bizlə nəfərimizin qayaqları kəssilər. Topuqdənə də o şorqulaq bir dənərin başırdı kəsmişdirlər. Əli Xan Cəbəbə gəldi. Orda 2-3 nəfəri ablarıb lazer silahından istifadə etmişdilər. Lazer silahı bilinib-pitane və film çəngşdirlər. Orda da eşitdiyimə görə 2 nəfər, 2-3 şurada adam o silahın sınarını pozub dünyası dəyişib. Orda insanlar var, çəlil, damarla söyürlər bütün sistem bir an qorulma ilə bu adamın şərəfi. 24 saat şişem altında. Bu adamı gör nə qədər sədaqətli. Səhrə bizim cəhətimiz. Son döyüşümüz Çelbəzərin zod əməliyyatı oldu. Di diş qoz əməliyyatı uğurla baş tutmadı. Ciddi qayıtma komandirlərimiz tərəfindən əmr olundu. Ve ciri kaydan zaman komandir batalyonumuz Al ve diğer 30'a yakın, 40'a yakın şahs şuruşup denize gitti. Yani biz komandir batalyonumuzu itirdik. Sonra gelip Cemirli e kendine çıktık. Orada komandir batalyonumuzu itirdi. Diğer orada kelimam vardı, Nasanlık razbetler. Bir oğlum qapşı görmədir. Beləsə işin məsələ idi. Çadır mədə bir görmədir. Plus 1-ci batalyon komandiri də vardı, qurban. O da yoxa çıxmışdı. Amma bizim komandirimiz sürüşüb dəyəli, bərsək çatdı, nədir, şəxsən mən özüm istimsəm. Ürəksə ləyənə görə təşəkkür edirəm. Biz gəlib oradan Cəmli kəndindən çıxdıq. Cəmli kəndində O gün müasirlərə də qaldıq. Hansı campdə yerdesən, erməni qüvvələri idi. 10 gün ərzində iş tap çap etdim. O altı nəvər uşaq olub mənim həyətində. Armud ağacı divindən biz 5-6 kilo çıxıdıq armud tapmışdıq o 10 gün ərzində. Yəni yediyimiz qida bu olub. 9-cu günün tamamında mən uşaqları oradan çıxardım. İndi na manı biz gəmə təyəradışıdıq. Səhər açlanda biz Levçəndə düşdük. Səhər açlanda o çək dərmənlərdə Çəndən Amboşi səsendə olan evə biz, biz daxil olduq, balaca bir yerə. Mən pulu axtarış elədim, orada biz dəftər tapdım. Çə Blue Chair bezazanın Levçəndə mən yana adreslərin birə bilmişəm. O gecəni də orada qaldıq. Səhər yenə yola düşdük. Cəlb biz İlyastar kəndindən çıxdıq. Artıq 9-cu yerdə qalmışdı. Həmin vaxt biz oradan firma dilərlən çayqramalar firmaları var idi. Oradan Rusiyəyə səfər qapmaq üçün izi Ülüçəşəqay istiqamətində yola düşdük. Cəladət Çəşəqay keçəndə bir xonaqda bir xonaqda bir 30-a yaxın uşaq vardı. Poçta bizə belə yermənə poçtlar gəldi. Ördüğümüz çox oldu. Ə e, suruşdu belə kimcik dedi o izən azmış şuraqlardan da üçüncü vaxt qalır mə. Nə bəs harda da güvənər dillər aşağı təcə qaydır. Biz ora elindic aşağı təcə qaydı. Cəldik orada da bir gecə qaldıq. Səhəri günü bizi yuxarı təsilaya dediyim yerdə dünən düşdüyüm yerdə ulan öz uşaqlarımıza mövsünə premyot ardaşlar bizi. Ortaq heçdir inanmıram. Orda çox ordi mənalı yoxdur. Bizimçi niyə alsın? Bizə orada eləmələr zəif deyib dağlara, ormandan çıxıb girib bilinmir. Vurduc candən istiq. Vurduc candan bir çıxanda kişəli dağdan qılışca deyəndə pehodunun Azərbaycanlı bilmər. Pehod otöklərin sayə. Çəkli deyən yer var sayə tökülüb. O zə burda bir ya da lifiz why na lifiz yana yəni bu məmüş bu şeydir. Biz onu gördüyümüz buuzlu şəhərin ayağında maşınlar yürüdü. 1200-ə yaxın maşınlar var orada. Yəni bu maşınlara yan döy şahid olduq. Bu maşınlar bizim yerməllərin yoxsa bizim bu maşınlar inin bir qada 701 bir qada maşınlar. Necə olmur? Hansı ki, koman düşmən tərəflər iki çıxma məhəlləsindən öt yandı. Yoxsa hardaca xəbər deyib çıxıb. Bəs mürəqəbə yurdun Ermənlər aldı. Bu nöqtəyə nəzərindən komandir brigada onlarda balaca da olmaz. O əmr verir ki, bəs kiçik var ki, piyada yığılın, yeddi qardaş dağın arsı daş keçsəm əlaqə keçin. Yəni bu nöqtəyə nəzərindən də qalan bütün texnikağı yandırın. Bir yandırın biz qaza olar. Bu nöqtəyə nəzərindən maşınlar yandırılıb. Hə Son İlxan Abdullayev vardı Bakıdan. 38 yaşı vardı məmurlar onu. O dedi biz Yançıq kəndindən deyəcək. Şun qaytdı Natik dedi, Cavanə istirahətlə deyəcək. Bu dedi o Yançıq. Biz lovuzdan görə babaşlar kəndin çisəyəsən, ərmənlər və bizi görürdü ki, pildval kimi dəyə bilməyək, 3 sene sağ düşür, hər il qardı. Yarpaq yox ağaclar var. Ermənlər bizə 30 kilometr məsafədə cürlə yaxınlaşdı. Yəni onlar özləri mövqeyini sıxıb bizim əsində qəvəlimiz yoxdur. İlxan oğlu gördülər. İlxan şəhərdə oldu orada. Allah qərir, yenə də məsələsidir. Mən dəyi gün məlumatı bilmirəm. Bakıdan idi o orada. Bakıdan idi İlxan 38 yaşları idi. Onu orada tez təf bir səfər andı yolun. Həqiqətən onlar öz mövqeyini tutdu və atışlar başladı. Al 5 dəfər biz qalmışdı 50 lx əmənə. Üç tərəfdən bizi mühasirəyə götürdülər. Üç tərəfdən mühasirəyə götürdülər. Biz qalmışdıq biz aşağıdı, bunlar yuxarıdadır, da, yüksərlikdə daha 50 lx məsafədə qalmışdır aşağı salan bir ev var onun arxasında. Nə etdik biz o evdən qabağın. Onlar bizi çörəf vurabilirdilər. Biz, vura biz evdən getməyərdik. Açırdılar ki, da bunu verdiler? Evi evin arkasından daş çeçek tökülür tepemize ama görebilmirdi bizi. Elə uzun, uzun deyirdiler ki, yesli xatiyeti, jit, izdavadi, sınıf Bir defa Grantiyem Rot'tan vurdular evini. Böğrün başını vurdular. İkinci Grantiyem Rot bermisi sonra özüm doğulmadı. Bir de 6 saatten sonra hissedilir ki, ermenilerin içindeyim. Yani ben bölümde, bu orada ben arkadaşlı Abi baş şeyə sıratda içirdim. O Sumqayıtın balasındakı yerdə. O da razıq qovşağı olmuşdu nəticə. Gələmən orada içirdim. Sonra də əsir düşərlərmədən bir o meydan bizədirsək mədə öləbsə. Biz də orada 3 gün qaldıqlar, 3 nəfərdən də bir mən nəzər. Su onca başqa yerlərdən götürdülər. 37 nəfər vardı. Biz ordan götürərdik hərəsə gedəcəyindən bir ne kadar yol gidenden sonra pazar doğuzlarına diye bindi geldi Şorbulak kendine. Şorbulak kendinde kendinde o avtobuzdan düşmemiş İrmeni komandir vardı sakkallı. Ben dedim Karabağ sizinle bizim dedim arkadaşlar işte Karabağ bizim altıda. O avtomatik arka kundak sesiyle ne tarif vardıysa bu yarı hissem için kapkara oldu kanıma saran işlem. Sakkal da bende öyle vurdu sinem deyirdi saklı abi. Seher okşum, açıldı. Seher açıldı. Cikiden orada tesevvür edici 13 nefer insan. 13 nefer insan. Cikiden'i 2 metre, metre 70 santim, 50 vardı. Ama ne oldu? Ay o sevmiş şim seher açtıkla sonra o da çet yedim beş tane de en. O on o her mazı çerbeler çerbeler zaten şurada bulaşıyorlar. short of long term. Dağlıq xalı idi, kül köməkçi tikli idi. Yo, yo, yo. Yəni e ora bir gün saxlanırdı orada bir gün. Amma orada bizim sancaclıdı, sancaq otağın qırmışdılar. Ərlatmışlar, bəbə yalanı sallatmışdılar, ölmüşdürlər. Səhrə gündə eşitdirici dinəvərin başın cəslidlər, oğul var, dürəncə gəlmə. Orda bizim qaldıqdan sonra dağlıq qılışı, bizim cisimizə irq adında oğlan vardı, Siyəzən qayından, əsl Siyəzənlə. Bir cəlbisəlikdə, çünki o bizdən arıqlamdı. Biz 10 səhər idi, 10 səhər qaldım. Yürüdüm 1000 dollarımla cəhətdə, ondan sonraca Taaliyəndən hərədə xəbər yoxdur. İlqara sonraca Taadənə. Yüzə gətdim və oradan da adamın şah qulaq türməsindən, şah kabir qasının türməsindən deyirlər ləğəp simə. Orda bizə görüşlük istəndə verdi də Allah Allah, orada nə bilirəm, orada tam-tam məsələ düşdü. Bir iç saatı verdirlər. Sonra mindirib orağı bizi gətirdil Ağdamın mərkəzinə. Ağdamın mərkəzlərində 1 7 günümüz saxladılar. Orada 7 gün ərzində işəndə bir məbləğ verdil bizə, amma bir nəfərimizə ayaqları cəssidədir. Topluqdan da onun doğulması var idi. Cəssədə onu Həsən Əliyevə cadı. Sonra bizi gətirdil Xan Şəhrinə, ev isə izolyatora. Orda bizə dəhşətli işgəncələr. Hadır dururs, işləndə, dururs, işləndə. Reforması barəsində danışaq Firdun bəy. Nə işinin qöncədir? Onları çünki işgəncə menyuları belə deyək də və menyuları men, men, nə məndə, lapaska automaturs. Nəvə nə o şlanq oxşuyamdı? Qal bir sulanq olur. Nə oldu? Cirkun şunun ordadır səsimdə. O dolğun qadan onqaq pis materiallı. Yəni bu ilə döyürlər tezən bu bir üzürüşdür. Buna qız, xanım da demək olmaz və biz şərəfsizlik etməklə, işdə bu əhqabizi var ayanda. İnancçı. Cənə bedənin bu ayaq bu nə yesə o davam basısa heç də adam ağrıtmaz və hər gün pəncəyə məcəllə onun vur. İndi bir kağızla qol şübələri qırır da. Və hər gün məcəllə yəni təvaqı. Hey, nəvəlim də şəhət edədin əl, sənə e, barmaqların üstündən dəvran hissən qoyub. Hey, nəvəlim uzunluqlar, uzunluqlar. Hər axşam 4 dəfə çay açılanadək çıxadılıq vurma. Döndünsə axşammazəre. Gündüz də prosedirdir tapdı prosaktor də həminə 10 gündən sonra əzətlərinizdə 10 gündən sonra həmin vaxt orada saxlandığınız yerdə digər Azərbaycanlı əsirlər var idi, mülklər və yaxud hərbi cismlər. Var idi, var idi, var idi, var idi. Orada yıqır var idi, Kilimorskdan yıqır. Bundan sonra çıxıb var idi, yıqır 100% orada qalmışdı. Sonra bu vaxtlar oğlan var idi, adı o da yarar vaxt düşmüşdülər. Əslində onların

Bizə aparıb Xocalda işlədir. Onlar axşam qayıtarıb, gəyib saradlar. Səhər yer aparır. Deyim vasilin qırqın. O biz o biz terəməzdə işləyirdik. Şəxsən biz 6-7 nəfər Xocalda o yanacaq məhsulları anbarı deyək də. Elə bir yerdə qaranlıqda idi mişub səvət. Hiçə kampdi də var. Həman ərafədə, həman ərəqdən qaldım. Deyilir, deyim qədər bizim o qızla axşəndə görüş keçdiklər nəzər. Nəzər. O ki voda qollu gəlmişdi. Bilirdi o proto bazdan başlanırdı. O RF-də mayınətəsə 20 aprel ayına. Gemalu Ermənlər o səhrişin samalotu vuruldu. Va bu şəxsən 35 e, 30-dan 30 təxmini 30 arasən. Uşağın gündü şahidliyi ilə Moskva teyranı isə vuruldu. ve sepelerinde aldı dağın tepesine. inan ciddi saat 12'de zulmet karandırıydı da bulutluyordu hava ulduzluydu ama karandırıydı her yer günlüce söylüyordu daha o raketle çoğurup onu fark ettiler sonra heyetten de o İran'dan geldiler bir 12 nefes yoklamak için daha ulan geldi yazdı pozu gitti bir elmanı var idi Murat Nasallı gibi. Dedim ki, Murat Bes ne dediler, ne vardılar. O mühendi cennet edilir. Diyelim ki, sen kazaya oldu hiç samanyot. Yani birer bir ad koydular. Ama samanyotu, o nezir dedi ki, 75 kompleks, dalgısı, raket. Ve hal Adı raket çekti. Çek. Açılanma dedi ki, raket çekti. Çek. Samanyotu vardılar. Yani bunu ben mətbuatdan eşitmiştim ki, o düz deyir mərdon gürür mə biləvə ismə ilə birə bırak. Səbət düz deyir mərdon vaxtı verdəsən. Sonra bizim mərdon qaçır haqqı hesab oldu. İndi nədir? Vaqif qaçdır, Cəmal qaçdır, Məmmədəli o silahı apmand çıxır. Onlar da içisindələr miyə. Şunu, bir yalan deyirlər, onları öldürmüşlər orada. İçisindən yatırıp indi isə o belə demiş, nəsi ön ona cənalda az daha məlumasına görə aparıb bu abidənin yanında düvə düvə öldürüblər o öz minnətin şərəfsizlər. Bu ağiflə Cəmalı. Cəmalı. Cəmalı da Katalan qax gürcü kəndindən olmalı idi. Bu ağiflə Primorisklər. Yəni bunların ölümü belə oldu. Onlar kamendatura Sonra bizi yıldızlar şuşa türüməsinə. Aydın. Şuşa türüməsində də ki Ora xoş gəlmişsən, birinci gələndən bir on gün Dayı da da ne bileyim ey, gözü başmağının olmuyor o kadar da öyle orada da ne cevabı oynan, oynayan, mantrof kaptım. Dobin konumda şaklar sevdim diye Dobin ki inandı öyle. o şaklar muşrak dediğim o sivyat sınankı. Ne bileyim ne ile oynan da, Ben orada az kaldım, biz bir yaşta kaldım. Sonra bizi musmını yapardılar. Musmını yapardılar. Orada da düzlü işimiz olsa da Xuşa türməsində baxanda bir bir başa gəlirdi. Ya orada da mən bir əməllət azadçılıqdır bir səfer ordan keçdi. Qaçış planında nə qədər xeydi? Onun koordinatlarını necə çizmişdiniz? Onu bir baxın. Lazım olub və onun nəticəsində də bir neçə əsir Azərbaycan tərəfinə qaçdı. Mən ancaq əsirlikdə beynimdə fərat və Manca o planlar olub, biri də həmin o 5 dəfə qaçma fikrəladı. Məloisi Necə oldu ki, sizin planı həyata keçirilən 4-ə yaxın əsir qaça bildi və siz buradan qaça bilməz olanlarla birlikdə. Bəli, mən bu, ətraflı bir saat danışacağam. Mən o yeri 3-ə hazırlamışdım. 3-ə hazır idi. Plan hardan qaçacax, hardan keçiləcək. Hə, deməli, orucəni Allah qəni-qəni rəhmət eləsin. O məni də sökdürmətib. Orucəni çox mən şağıdə həm də insan qayışında insan bir vəhşi insan. Məndən kişərvat ayı qopub ki, bir yerinə götürsərvatdan nə edirsən? Bu da hər gün gedib gəldi fizodəri söçüb yemizəpanınla. Ədirçi məsəb bir dovayda ona vərə. Sən mənli səm coğurzeni. Buna görə düşülən boğulur, o atqız olmayacaq və o qədər mənbul insana verin olmuşdur dəydim qurban sərlə hər şey vaxtı var da qasma hasad dey çəkmək lazımdır. Bu da qurban oldu moşaçı veriləcək. Bir gün səmir çeyni çörəy yeyəndə bu gurzəni deyə gurzəni götür Tarzan deyirik əlmet deyirlər əbədin. Ermənlər qoşulurlar. Götür bu çeləngivə canlıq deyək də bu belə tiçişlərin arasından mətləxə gəlməyə vaxtı salınmı? Beş gün Ermənlə qoysa, özümüz şərafətə zəwəsin deyək. Bu qocuqladı mənim sənin başrova deyirəm. Dedim ayəyə söz deyirəm sən. Bu günləri məxancı günümüz. Deməli cavab verəcək gündür. Bax bizə də sülhdə də bəri yox hey. Yəni oçin deyilsək star 5 dəfə bu 6 nəfərlə biz 6 nəfər bir qrup oldu. 5 nəfər bir qrup oldu. Bu 5in də bir yeni məcən idi. Bax. Çalındı bir klass şoförü var ayəyə də. Qar orada uşaqların hansı yaxşısı idi? ə qranş şov gətirə bilər üçün başlayacalar. Hə, varadır. Bəs starçı qalçı ilə mən qranş çəkəcəm parasion okul, match media-da o yerin arısını apararım. Özəyi sport onda. Gəldi mənim yerimə Fəmil adında oğlan Əhməd dən. Bu diyandı. Orijinalə mən deyici starçı dağıdırdı məni Ərəs. Qurban olduğum məqsəf iləmadı. Bə mə demərlə qismət olsaydı mən də deyirdim. Amma o oruzələ, mən bu əməliyyatı sənin təqiq edirəm. Bu axıra qədər sən edəcəksən. O minəvə olsa həm mən, ciciydim qabaqda. Onlar mən axıra mən çıxıram landa onlar gələcəyidim. Demişdim ki, ölsəm mi idi mi o deyəsindən, yaralı da olsam heç bir bu izə qalmayım. Amma minəvə olsa hər kəs məşəxsə mənasını bilməyirdi. Mən Dəmə, dedim, Allah yolunuz uğurlu olsun. Əməliyyatı axıra qədər icra edirsən, o razılıq. Neyse bunlar günde kamaza ciddi. Ulbaşı İdris ile Morut Basi'yi kırazdan Başka kırazdan. Günün ortaya yokun neydi, Parası var. Düzeltti. Bu karo dediğim, kömey dediğim şovurdu. Her gün bir daha çörek getirirdi. Xerbetçe. Kuşlatın arasında iyi günden getirirdi. E, gidip, gelip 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 xerbetçe pencereden bilir ki uşaqlara götürün. O Ona deyirdi ki, Başaq met çinə də nar nə de çinə qaçmaq əməliyyatı olsa nə olar mən simenimdə qarşıyıb mənə də düşbələnəcəklər deyirdim karo yaxşı sənsimə deyirdim karo karo güdür içə qaçıb qaşıma əməliyyatı olacaq 100% bir ürdə uyanırlar ki mən olmayan simenimdə qarşı mənə düşbələnəcəklər deyirdim karo güdür içə səhəm büynə qalmışdı bu məsələ söykü və o şoğlar qarşı indi getdi axşam qədər sadəcə də, də, də. Çünki bu məqam adi de. Adan, mən də umurdum, bəs mənimə rəqüşə imazı məni. I didn't say nə deyəndə olanlar garantisi bunlar qarşısında qərir. Nə isə sonra bu tərəf bu günün başıqlarla gün ortasından sonra xəbər deyəndə qaçaq qaçıblar. Hava qaranlanma vaxtı çünki onlar deyəndə qaçıblar. Ə, qaçıblar deyəndə binirdim qaçaq. 100% gələri yox onun qaçaq olması ə, you know, çünki bu maşın qaydı deyə. Kamazdan çıdən nə qaşdı. Hayf oruzdan ayılıb, bir dəfə. Olar oruzdan keçirirdl burağa. Amma indi Ərəm şah da var ortadadırla, o xas vacı balası. O qaşların çəhrəsini bir Ərəm şah qona pərdə zalır elmişdi də. Sağ üstə sağ üstə. Bir qaşmaq həmanəti bu oldu. İndi nə söylürəm, mən adı mədə ha olunmadı. O 5 dəfə dəyərli qasıp gəldi. Anollarda biz də evədi. Bu ağa işi mən yaratdım. Mən ora yuxarıda Allah asaba mən yaratdım. Sən bu WhatsApp adlı hesabım. Amma onun kimi sənin nə çıxır? Mən də insanam, bax, fərqliyəm. Mən işçiyəm, mən, mən döyürəm, mən zulüm çəçənəm. Siz çeşmicisinizlər. Axı bu işi mən hazırlamışam. Niyə belə sözlə kənddən gələnlər qaşımadı? Ağ ah, hor rehş bilen məmələr. Qaşın bax yenə dedim məmələm, nasətli keçə bilməlidir. Vaqit çöl var belə deyəndə hamı bunu bilirdi. Ümmətlə çimi tutmama bizə öyle də o insan ölməli. Hələ o yox olmur, dan birisi də yeydi qalandan böyük öldürürlər. Belə vaqlar olur. Qaşın məhəssətdir, keçilməli lazımdır. Birikilər anlaşların amam beləsən, çiksidlər mədədəm neçə də hallanmadı. Amma hərən o vağam bilsin hazır desin. Cəhətdə onda da öldürdülər axdılar bizi. Döldü, dölmək Allah Allah. Mən başımda putuqsa vermir. Yəni mənim başım saxlı putuqsa qara plosunduramır. Osum, onda çağıb versən, çağıb bəncəsinə. Amma o uşaqların başında hərəsində 2 dənə, 3 dənə putuqan birdən vurubsa, onlar necə olarm? Dölmək 3 il arıtsından sonra bizi ide işlətdiləsi. Sonra şey qazdır firma dərsinə armi var və qonun içəramə ilə ilə var. Aro var. Mən birəs çenara sistem. Aro var nəzər. Mən o dista üçün çəmin mən sözü çaxtım. Cəmiçin irməsinə üçün kimisə və amma may abstəbə. Mən orada aroya dedim ki, əgər Azərbaycanla Ermənistan barış elan edərsə, indi buxsan mə Azərbaycanla razılaşsanlar, bizə gömrük yəfpsə də Ama sen o adı öndürler. Sen benim rastlaşmıyorsun. Ben izleyelim sen benim. O insan diyor. Ee, bizi işledim de. Yazık o. Ebeni fazlalık. Daha artık basma şey. o çıralım etirdim. Durar Allah. Canlan düşür. O armiyle ara bir de koğurdu. Valla bakır. Gör ekim işleyebilmiş. Cilet gücde. Döyeye öldürerek daha belirtiyle. Diyorum ki. Bunlar cüde sahipleri Bular o qurdu qaplarla transferin o başına. Mesela Per Mansurina, onlar bu ayet Onlar yedirdi, onları qasırıb bəyər getirdi, bizdir bu arada istedik. saat Onlar da deməli, bizə bir heydər aktardılar. Heydər də canından düşmüşdü. Heydər o qədər dövülməyə qabanda dözmədi. Atardılar onu. Xan kəndində Əlbəttə mən mən hə. də mənim də dəvətəsinə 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 də Orada bütün yaşın değişemiş olsun diye gider öldü dağda yerine. Ya gözümün kafamda olmuyor. Tabi herkese fark ettim. Hancı elinde öldü. Çalıştım. Şorbulaklı bir devrin başlarını kesmişler. Sonra e, Hancı Kendi'ne geldik. Orada 2-3 defa da lazer blazer silahından istifade edemişler. Blazer silahını bir tane de film çekmişler. Orada da eşitliğime göre 2 defa, 2-3 adam... O, silahlı sınarına dözmüyü dünya sən də eşik. Nəhancəndə yani, qaldığımız vaxt dünya sən də eşik. Sonra bir növ qancəndə nə qaldığımız vaxtı. Cemal orada çörək pədiya mətsislə. İlimən orada bir də nə çörək yeyirsə də hər bir adama balcı da səmsəbək qonaqlaşdı. İki nəfərə bir çörək verirdi çay həsrət izə. Mən ona mə sabahın vermişəm paltar sağını. Daminə oynatmışdım. Xəlibəcə lazorlara gizlənən, irəbilə sıçıçcə oynayır da, bağçışsən mi? Bir dəfə dörd nəfər oturub daminə oynayırdıq. Biri də Cəra çay həsrət idi, füzul elən. Onlar yüzünə qarın edər, o adı. Adı hə. yerdir, bu sinada. Yüzünə də həsrət idi məbədan. Hə. Daminun adamımız yerdə, bu adamın qəfir belə əlim qoydu. Daşın qoydərliyini isə Ben dedim sen sene oyuna da inersiz benim Söhbet ondan geçmeye döyle döyle yıkıldı öyle. Yani o döylemeyin bir emel, emeliydi ki bu adam el, elin boyunca başını sövüldü. Niye bu öldü? Bu bize yaşlıydı, ürek dözmedi. O kadar ezap, eziyete. Böylece de ne bileyim ilk şeraiti yanına düştü. Uşaklı bir sonra subay edip. Ne bileyim uşakların yanından düştü. İnanılsın yolu rap hafta o qədər işciyəncə əzab, əziyyətli yəni adam da, mən isə xatırlayıram. Bax, o o insan dördüncü yerdə ölmür, orea partladı. Həsrətdəm. Nə bilmirəm, mənim xatralarım yadı çağırdı. Çişmişəm. Ürəy partladı. O işəndə belə bir böyükdə içəri orqanları partlamışdı o. E yəni o saat ünsaylı problemmiş. Meyə partlayır, dalaq partlayır, hər 5 gün çekir, 3 gün çekir, ne bileyim 10 gün çekir. Yani biri böğrümdür. Her insan da döv dövülmelerin bir kurbanına ciddi. Evet. Bak bir insanın o, o da yanımda ölür. Yanımda ölür. Her şey yanımda ölür. Getirdi Atilla Allah ömür verirsin Atilla'ya. Yani o dua zat vermeye bilirdi. Çekti Ediyazat koydu. Üçüne Atilla'nın yetti. Atilla'nın dua zat verdi. Ne vardı? mən getməmişəm uşaqları aparıb bunun ardınca bastılar yerin birisi xançı tərəfdə qaldısa o başa zər qayıdıb gəldilər əsənə hə demə bilmərəm əsəniniz nə idi qaynının deyə yaram deyildi yadımdan çıxadı və orada nə istəyirdi pazvana zər güc əsənə pulsan olmadı amma bir də qapzəndən oğul zər nəzarəti olmadığı vəziyyətdə kifayət qədər Azərbaycanlı əsir orada öldürülüb ermənilər tərəfindən. Xüsusən də bu prosesdə erməni həkimlər daha daha fəal olublar. Bax sizin bir o əsirlər arasında elələri omu ki, dillər tərəfindən qəsdən qətlə yetiriliblər. Həkimlər tərəfindən olar yəni necədir? Orda insanlar var idi, çə damar nəsalər qəbul olunmuşdur. İndi bəryan da olunmamışam. Yermənə həçini vurub yoxsa elə yermən hərbçilər tərəfindən vurulub. Oğlan var idi ki, Xancənddə Qoynur Şəhsərxan passında kurufunu 24 saat vağada, bu adam 24 saat şişəm oldu doğuldu. Şişcə bundan çıxmaq mümkün deyil. Pir deyir ki, şişişəm deyəndə nə vağada mən sağ olacağam. İndi 24 saat sistem altında. Olur. Bu adam deyir nə qədər sovyaqı vurublar səhvsizə. O adı yəqinən çəkdi, onu beləsən qabaq dəyərsizdə. Birə o sistem qurula taxını formada da elə də dəyişilməyə yollardan gəldilər. Yəni bir də bir şey görmüşəm. Sonra o o anlar pirdən qabaq oldu. Pirdən qabaq oldu. Yəni mən təsadüf edə bilmirəm. Niyə bizdə təsadüf elə və misal Mülxan kendi xestekhanasında maksimum iki ay olmuşam. Götürürdü, Elisabeth cetirirdi, Fransız kızı, Mencestra. Misal ki, ben yine burada iki üçlü yine var. Ben bensini, bensini mesela. O yine bu orada ben tutmuşum. Aşkırışın da bu orada. ona. için, ki, ermeni mescidlerinden bana bırakmak sonra boş kaba parmasın. Boş iğneleri saklayırsan yanında şifrizi de. Yəni bu nöqtəyə nəzərdən həkimlər müdaxilə edə bilmədi. Həkimlər müdaxilə edə bilmədi. Vaxtı dedi, vurulmuş iynə saxlanılsa, boş qabı gəlib özünə nördə en son qasına baxır da hamsa biri-bir yığırdı sümqasına biri, bir, bir, atırdı. Bizdən qabaq Markın birində çox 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 dildicən, yəni belə neqativ hallar olur. Mən o vaxt bu ancaq olmamışam oğurt hərci-mərci elə heçin baxmırdı. İş Markun dövründə mən Messestra nə olduğunu bilmirdim. Canur da məsələn Mark dövründə zəni nədir, Ermənistanla charity match. Na o şortlarnı səs spet pisində qanunların içində deyəm Messestra deyərəm mən. Messestra deyəm deyə zabit Allah ona ömrü versin, yavaşçı aslis. Gelir de uşaqları bin deyir de nalaylar Sonra ben Müslüman adı olan da mənim bir tane abdestka vermişti, büyük bir çamadan idi. Ki orada bir tane yod bir dermanlar verir ağrı kesici. Ee, bir de böyle şeyler bir tane çamadan koyup mənim yana havalı eləmişdi ki istiyor öz özürünçülerden, ermenilerden yana e, həkim işindir. Tabi bir iş maraqlıdır. Milletinden asılı olmalı. Yaxı şey bazıları kimse bir bir isteyen ne isteyen bir rapidatine bize mesleksel tarafından bakım olurdu. Markın devrinde ben mesleksel tanımamışım. Göründü bana dedim ama elzabit devrinde çıkan sakarında çıkma ansiyle burası koyulsun oraya iğneleri öz cennet yanıştırma <laughs> parıncı. Görüm her yerde her de bu grup yoksa yok. Vururum şakrada sürdüm. Siz e, beni dek, de, de fabrikasından <laughs> daha çok çoğul... Orta Qısırada işləmisiniz, mülki işlərdə iştirak eləmisiniz? Yəni Erməni mülki vətəndaşları sizi görmək ehtimalda daha çox idi. Adətən Erməni təsirləri o mülki vətəndaşlara göstərib, onları aşağılamaqla da bir ləzzət alırmışlar və ya öldürmüşlər, gətirmişlər onların yanında bu mülki vətəndaşlar vasitəsilə əsirlərimizə, Azərbaycan əsirlərinə, əsirlərinə, əsirlərinə şikancə verilmişlər. Siz necə belə hansı qarşılaşdınızmı? o hadise olup 99 markın devrinde. O kırmızı has markın devrinde olup. Ama bizim devrimizde, bizim devrimizde o şey hal olmuyor. Yani buna imkan bir piyir. Ne benim Pierre insan böyle da o bir menek gelmişti bize. Ermenler ne kadar korkurdu. Olmazın neredesinde Ermenilerinden korkurdu. <laughs> Eğer o gelip gəlib bizim iş yerimizdə gedib hər hansı bir nazırdan onların hükümetine şikayet de edilirse o nazar onun yetti hepsi <laughs> yani yine korkurlar ona göre de e, o Kırıstanski ehli yakın koymurlar onlar e, yani nazarlarımız olurdu 6-8 arası yani onlar olmasaydı bari siz diyen edin o, o işler olup yine de 99 faiz makin o. ne desen olup ne desen ne istekler elitler ne işler desin desen elitler makin diye bir de makta ünlü bir şey. Ama bir diğerinden sonra o iş olmadı. Nazorlardan olan yerde yine bir var. O da ki yeri nazor yok. Yeri olmadan cennet zonu var. Yedi, zon. Ahsak. Yeah. O çöldəcə uşaqlara durğu. İstəbi qapımasıb deyirsə, çöldən on. O çöldəcəm nazırda bəqədir. Mağb səbəl. Qoymand sərlib məcə ora bilməz. Qalxı sədlə çağırır. Sonra diallı pəncərənin arxında çöldən bir şapkası var o pəncərə. Uşaqlara deyir, durun. Üstümə yad olun səhərdə. Mən dedim ki, dörməyəm. Axtilman indi nötdədir. Bəli, artıq yerimən də. Dördü yətdirəm. Gardiship, Kardeşim, gardishimiz içinə biraz mörebədən ulan cey vardır. Şəhət ol biri məni idi. Biri məndəsi qırdan azad, azad vardı. Mataris azad. Yani Bizim yatında xan çəndində birinci dəfə uzaq aparatla keçirdim. Mən onda birinci dəfə uzaq aparat görürdüm. Qırmızı xat keçirdi. Ben böyle ellerimde taşı oldu, incelirdim ben. Onda peşok eydi. Öyle dediler, araçlarda büyüdüler. Öyle e, üç günden bir sandım tuturdu, üç günden bir sandım tuturdu. Bir de Pierre Mardin'ci yollayıp sen yere bana gidip orada apresi yaptı yattı ve başkana vurdu. Ben yollarsan o tarafa yollayıp bir yere falan ben de yaşadım. Yani benim gelişim, ben, de, iki tane ağır börekten şahit olan vardı. Bilmem bir de ağzım. ə mədə dəyişdən ausab qaldı. Və elə gələndə bir anı mən dəyişmə məsəb oldu. Çinlə Qara Xan gəldi, tezurlə. Dön Qərbiəndə bayın. Qərbiənd ofşit Bizanslılarda Qərbiənddə pavilonun qabığında deyib ciyanadı. Onlar da gəlib ciyanın pavilonun qabığında gözləyirdi və gülcəmlər. Bizanslılar dəyişməyə məmniyyət vermişdi. Və orda gözən şəbətə gəldil qrupdan e, və bir-birinə söhbət elədik. Əgər sağ olursam, onlar Avropa səfərləri bizə gəldilər və həmdəşərlə